Zaqatala rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb, həmin şəxsin avtomobilinə baxış zamanı narkotik vasitə götürülüb. Daxil olmuş məlumat əsasında keçirilən əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən 39 yaşlı Zaqatala rayon sakini Vüqar Çobanov saxlanılıb. Şəxs axtarış zamanı ondan bir ədəd kibrit qutusunda 7 qram çəkidə narkotik vasitə qurudulmuş marixuana götürülüb. Vüqar Çobanovun idarə etdiyi avtomobilə baxış keçirilən zaman nəqliyyat vasitəsindən bir ədəd sellofan torbada 460 qram qurudulmuş marixuana da aşkar olunaraq maddə sübut kimi götürülüb. 3-4 il narkotik vasitə istifadə edirəm. Onu da oktyabrın yığmışım hava limanı yaxınlığına bir buğda sahəsindən. Fakta görə Zaqatala rayon polis şöbəsinin istintaq bölməsində qanunsuz olaraq narkotik vasitənin şəxsi istehlak miqdarından artıq miqdarda əldə edilməsi və saxlanılması əsasıyla Zaqatala rayon sakini Çobanov Vaqif Tahirovun barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsində cinayət işi başlanmışdır. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.